Hörmətli izləyicilər, yeni bir təmirli iki otaqlı mənzildə hamınızı xoş gördük. Bugün Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi bizim marketin və bazar storun yanında 19 mərtəbəli yeni tikili, tam yaşayışlı, qazlı və çıxarışlı binanın 7-ci mərtəbəsindəyik. Burada 76 kvadrat ümumi sahəyə malik iki otaqlı təmirli bir mənzili sizlərə təqdim edəcəm. Hal-hazırda biz mənzilin mətbəxindəyik. Mənzil yeni çıxıb təmirdən. Təmirdən sonra yaşayış olmayıb. Geniş ölçüyə malik belə bir mətbəximiz var. Mətbəximizdən eyvanımıza çıxışımız var. İki eyvanımız var. Digərini də sizlərə təqdim edəcəm. Həm bütün demək olar ki, bütün otaqlardan eyvanımıza çıxışımız var. Mətbəximizdə yer mərmərdir. İsti döşəmədən ibarətdir. Qanun iki otaqdır. Mənzil dizaynla təmir olunub və dizayna uyğun qapılarımız quraşdırılmışdır. Burada mənzilin giriş hissəsidir, giriş qapımız. Girişdən sağda belə bir koridorumuz açılır otaqlarımıza daxil olmaq üçün və girişdə solda belə bir sanitar qapımız yerləşməkdədir. Burada mənzil belə bir qardırobu yerləşir. Güzgülə qardırobumuz var. Genişdir və içərisi rəflərdən ibarətdir. Burada mənzilin qonaq otağı yerləşir. Geniş ölçüyə malik qonaq otağımız var və otaqlarımız vitraj şüşə pəncərədən ibarətdir. Bu küçə Dadaş Bünyazadə küçəsidir. Burada Bəyaz Market yerləşir. Mənzil 19 mərtəbəli binanın 7-ci mərtəbəsindədir. 76 kvadrat metr ümumi sahəyə malikdir. Qanuni iki otaqdan ibarətdir. Heç bir pridelka və düzəlmə işləri olmamışdır. Burada isə mənzilin yataq otağı yerləşir. Bütün otaqlarımızdan eyvanımıza çıxışımız var. Bu eyvanımızda isə mətbəxtdən və yataq otağından çıxışımız var. Eyvanımıza gördüyümüz kimi kombi sistemimiz quraşdırılıb. Yəni istilik sistemimiz kombidir və otaqlarımıza batareyalar da yerləşdirilmişdir. Mənzil və qiymət haqqında məlumat verir sizə. Mənzil Yasamal rayonu, Yeni Yasamal qəsəbəsinin girişi bizim marketin qarşısında, bazar stolunun arxasında 19 mərtəbəli binanın 7-ci mərtəbəsində 76 kvadrat metr ümumi sahəyə malikdir. Qanuni iki otaqdır, təmirdən sonra yaşayış olmamışdır. Qaz, su, işıq daimidir, sənəd çıxarışdır, dövlət ipotekasına yararlıdır. Qiyməti 105 min manat başlanğıc qiymətdir. Real alıcıya endirim olunacaqdır. Bu və ya digər satışda olan mənzillərdən xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olub videolarımızı bəyənə bilərsiniz.